Mərkəzi Bank zərərlə işləyən bankların sayının yaxın vaxtlarda azalacağını proqnozlaşdırır. Bunu Hesab Vaxtına eksklüziv müsahibəsində qurumun baş direktoru Rəşad Orucov bildirib. Onun sözlərinə görə fəaliyyəti zərərlə nəticələnən bankların sayının çoxalması nə depozitlərin azalması, nə də kreditləşməyə qoyulan məhdudiyyətlə bağlı deyil. Məsələ onların ehtiyatlı siyasətindədir. Bankların zərərlə işləyən bankların sayının 11 olması məhz bankların maliyyə ehtiyatlanması siyasətinə əlaqədardır. Banklar portfellər üzrə kifayət qədər ciddi ehtiyatlar yaradıblar. Bu ehtiyatlar bankların zərərlə işləməsinə səbəb olur. Bu sadəcə birinci rübün rəqəmləri idi. Növbəti artıq dövrlərdə siz görəcəksiniz ki, bankların sayı azalır. Yəni yeni gəlirlər həmin xərclərin örtülməsinə kifayət edəcək.